trust in us and we'll be champions. Salam dostlar, hoş geldiniz her birinizi. Bütün bu videoyu izleyenlere size teşekkürümü bildiren, bu videonun izlenenize göre artık bu günleri MotoGP yarışmasının 7. etapındayım. İspanya Katalonya trasında. Bu da gördüğünüz gibi havazı master glove düzeldirəm, maksimal sürət artırıram. Bəşləmi seçməkdə istəyərdim, mənə köməkliyi göstərəsiniz. Kommentariyədə bildirəsiniz hansı şlem, hansı dəbil və hansı helmet mənə daha yaxşı yaraşır, motosiklin rənginə uyğun və yaxud da dizayna uyğun. Mən hal-hazırda dəyişəcəm şlemi, müəyyən birini seçəcəm. Amma gələcəyinə, yəni istəyərdim kommentariyədə siz də bildirərdiniz hansını. Hal-hazırda bunu seçdim, yəni split şəkli olanı. Artırmışam, skrini artırmışam, neyi var? Görənə gələcək başımıza. Paisa'da yenə 115 qalan birinci yeri tamamlayıram. Mika Kalilo 102 qalan. Üçüncü yerdə isə 93 qalı Aleksandro Bağır buradır. 1047 metr düz yol. Yaxşıdır. Bu trasa qeyd edelim, mənə Formula 1'dan çox tanışdı. Mən dəfələrlə Formula 1'da burada qalib olmuşam. Hətta mənim Kataloniyadan bağlı videolarım var Formula 1 listində, playlistində. Gönə baxlardan. Üzüstürəm, başım biraz nostrikla qarışdı. Getdim, girdim qrabiya. Qualifikasiyada yox, hal-hazırda. Burada nə olur? Mənim bir yer tuta bilirik, yoxsa yox. Qoxlar burda nəsə oyun çıxardılar yenə, az qaldım ilişim. Mən qədər döncəni nəzər almadım. Dağılım gedib formadırı, formadırı dəvəli ki, tarımız başlayacağım. 2-3 saniyə ərzində tarımızlanır. Burda feyla qəlbəcədən basmalıyım, feyla. Yəni, dəhşət feyla. Bu da mənə yasaklı öncələrdən biri. Trasa istediğim eynidir, yani kopyadır demək olar ki Formula 1-lə. Düzdür, mən bunu 2010'da oynamışam, bu Katalonya trasını. Padionda riski döndüm və açdım. Bu padion, bunu qeyd edeyim, Esca bölgəsi. Gözdən baxdım, sıxardı. Bu proqu artıq uğursuz saymaq olar, yəni 100%. Böyle üçüncü turuna nefer olacak bizden. Klasın rekordu 1.53 saniyede. Yani birinci gelmesi minimum 1.53 34 saniyene kesmeliyi minimum. Ben başa düşmedim. Bu son iki tane döndü. Niye böyle geldi? Ben bu nostrikolar yerindeydi. Niye böyle? Yani döndüm, bu reski döndü. Biraz o abi son göz sıkılmayan problemler var. Ben başa düşmedim ama. Umut varam yarışı bu ara alırım. Bakacak. Böyle. Maksimum sürətimiz elə ki qalxır, 230-240, 250 olacaq indi. 50-51, 52-yə kimidir, bilmiyorum. Eskana dönürək yenə, zigzag döncələrdən biri. 52-24. Alvaro Batista'dan 700 milisaniyə qalaqlayırıq ikinci yeri. Görəlidir, yaxşıdır. Arka torumuzu sıxaraq döndüm, döncəni, sonra çəkinlik yarandı biraz dönməkdə. Bu da çox təhlükəli döncələrdən biridir. İstər formada, istər motoda. Yəni, dediyim üçün, biraz kör döncədir.
dönürsən, dönürsən her şey yaxşı gedir. Cəsik bir dənə dön görmədə gəlir qabağında. Artıq orada sürətin biraz yüksək olarsa döngə girə bilmirsən artıq. 4 sənə gerideyik artıq. Və ya ikinci yerdən gerideyik. İndi isə 23-cü yerdən 4 sənə gerideyik. Yəni fərqə baxın. Bir dənə yıxılmaq bizə 4 sənə geri atıq. Hətta biz qabaqda olalım. Gal Gomez artık 3 saniye 4 saniye oldu 3 saniye aldı. Böyle böyle ne zor olacak. Ehtimal var belki 23. olarak değişen. O da değişen. Üçüncü turu veriləcək bəli. Üçüncü turu veriləcək saniyəm çatır. 23-cü yerdən bir saniyə gerideyik. Bir saniyə gerideyik 23-cü yerdən. Sonuncu turu, sonuncu şansı gerek faydalana biləcək onunla. Mənim bir yer tuta biləcək, belə qonda yoxsa yox. Astar finiş qatdım da. Yenə də arxa torumuzu istifadə eləyərək mən bu döngədən çıxdım. Qeyd elədiyim kimi. Nəyə çətinlikləri var? Bu da həmin o çətin döngələrdən biri. Oy, oy, qəşəm. Döngədən qəşəm çıxdı artıq. Alvaro Batista'dan 1 saniyə irəlidir, 1 saniyə 300 demək olar, 1 saniyə irəlidir. Göz motosiklin arkasını necə qaçmağa çalışır. Mən hələ bəlkə bir 6-7 dəfə arkasını tutmuşam qaçmağa çalışarkən. Yəni rulu idarə etməni itirməmişəm. Sən gəlib girməli idin də reskiyi. Mənə təsmin farkları da gəlir. Yəni mümkün deyil də. Mümkün deyil deməzdim. Yəni lazım deyil. Dərəncinə gəlib ötüb özü göstərmək. Bot ki bot. Yenə də eləməli öz bildiyini. Nə proqram yazıbsa onu da eləməli. Mümkün deyil. Deməzdim ona görə müəyyən qədər səhvləri yol verdiyi. Ona görə yox. İndi atmıyor. Bot da olsa atmıyor onun üstünə. Müəyyən qədər öz səhvlərimiz də oldu. Bəli. Artıq birinci. Dönüyorlar. 19. 1 saniye 470. Yani emin o səhv olmasaydı birinci yer yani 100%. Gedək dostlar yarışa. Yarışda görə nə başımız gələcək. Qeyd elədim ki 250 cc yani 250 kub santimetrli motorlarla trasanın uzunluğu 4727 metr yani 4 kilometr 700 metr demək olar El Lorenzo məxsusdur. Trasanın rekordu 2007-ci ildə 1 saniyə 45 1 dəqiqə 45 saniyə. Başlayalım. Burada 19. yerden start götürürük. Güzel başladık. Bazardan kadar yine aralarından kesinlikle çalışırlar. Burada ne yazar yolumu temizlediler. Dörtlar çekildiler rahat. Adam kimi geçebildim yanlarından. Super. Gözlüğüm olan torunuz versin sonra ben torunuzu basacağım. Ve yavaş yavaş. Artık dönmeye çalışırlar. Burada hemşecim motosun arkası burada kivenin kaçır. Barbera Batista bir-birini ötürürler 6-7 yeri uğrunda. Simon Celli yine mənim arkamdadır. Galilo Barbera'nı öttü. Abdomori evini görürsünüz mənim kimi sol tərəfdə aşağıda. Simon Celli artıq 2 saniyə 5 gerdədir. Amma çox olmayacaq gerdə. Artıq o düzəltdi. Biz artıq geri deyik. Onun da bütün pilotunu ötməyincə biz kapdan gecəyə veriyorsun. Mən kapdandır. 19. yerdəyik dostlar.
birinci grup hələ tam başa çatmayıb. Qeyd edeyim, düz yolda, düz yolda mən qədər sürət əldə edəndən sonra müəyyən qədər gec yenə deyim tormozu verəcəm. Onlar tormoz verəcək, sonra mən onlardan yarım saniyə sonra tormoz verəcəm ki, müəyyən qədər qulağa düşürüm. Sabitliş xəttini çatırıq, birinci qrupu tamamlayırıq artıq demək olar. Düz yolda çatırlar, bir çoxları gəlir çatırım mənə. Yəni, necəbsə. Qabağı da Simoncelli'dir, bəli, həmin şey kimi. Simoncelli yenə də irəlidir. Bir dəqiqə 40 saniyədə irək vurd trasanın. Birinci yerdəyim dostlar. Və dönəyi buranı da bir dəqiqə səhv elədik, artıq bəsdir burada. Mən belə sadə bir döncədə demək olar səhv yol verdim, hətta kovur bir səhv yol verdim. Yenə də təzədən, yenə də təzədən hamısını ötməyə çalışacaq, müəyyən bir trajektoriya tutmağa çalışacaq. Qaha şeyə çatırıq artıq 13-cü yer uğrunda. Qeyd edeyim ki, burada xallar 16-cı yerdən başlayır. Bir xal 16-cı yerə verirlər artıq. Birinci yerə isə 25 xal. Formula 1-də də həmçinin ələdir. 25 xal birinci yerə, yetim isə 10-cu yerdir, o da bir xal. Burada çox kümatası yolu çox olduğu üçün belə bir nüans alınır. Görək, görək, başımızdan gəlir. Dönə yaxıq döngənə də və 6-cı qruba start verək. 8-ci yerdəyə dostlar. Maksimal sürəti çalışırıq, tənzimləyək. Qərb ötür deyəsən, yaxınlaşır. Görürəm ki, onlara yaxınlaşıram, artıq hiss edirəm ki, demək onlar tormuz basıb. Əgər mən onlara yaxınlaşıramsa və mən tormuz yaxınlaşır basa-basa, onları gəlib çatıram demək onlar. Simoncelli yenə qabaqdadır, 2-ci yerdə. Bəli, hələdir. Deyim ki, bu döngədə artıq onu ötərik. Tormuz ötəcəm 100%. Budur. Gördüyünüz kimi ötdüm. Hazırdır. Axmaq döngələrdən biridir bu. Axmaq döngələr silsiləsi. Burada diqqətli olmaq lazımdır, eskalarda, indi podium olacaq. Podiumda da. Burada baxırsan, döngədən çıxır, nəfsi o qazı basan, podium gəlir. Onu demək olar, hiss eləmirsən. Monakoda da belə bir problem var, forma bir doldur, müəyyən bir döngə var, döngədən çıxandan sonra qaya var. Düz, belə deyim, asfaltın altında, orada müəyyən qədər təpələyəməli gəlir bu qayaya görə. O, qaya çıxanda mən qədər vaxt çəkirirsən, orada yarım saniyə, 800 millisaniyə itirirsən. Yəni, belə bir nüans var, yəni bilməyənlər üçün sizə məndən bir dənə life hack. Yəni, profesional formuna bir sürücüsü, virtual formuna bir sürücüsü olaraq mən sizə deyə bilərəm, pilot olaraq. Monakoda müəyyən döngəni də deyə bilərəm, kazino döngəsi var orada. Orada qaya var. Belə dostlar, mövzudan kənarlaşmayaq. Sonuncu döngəni döndük və birinci yer. Super. Artıq 2 dənə dalbadal birinci yer tutduq. Artıq olaraq. Həla. Başda bizi yağışlı trasalar gözləyir. Bəli dostlar. Bugünlük də bu qədər. Birinci yer tutduq gördüyünüz kimi. Yəni, bəyədim sizlərin köməni ilə. Düz köməyimiz yəni, yəni bağışlarımızın sayəsində.
Mənim dəstimi verir. Baxanda ki videoda baxışdan sayı artıb. Like'lar olsun da teşekkür ederim. Qabağcadan abunə olduğunuz üçün de teşekkür ederim. İzlediğiniz için de teşekkür ederim. Sizə çok sağ olun. Sağ olun. Gəlin görüşdə edin.